dostlar, ben Mirəli. Green oyunu ilə qarşınızdayam. Green'dən qaçmalıyam. Birinci videoda bəhs etdiyim kimi. Kuş yemeği. Gizlənir iş bura. Görək. Gəlir. Yox elə bil, gəlmir. Xəndəyə gördük deyəsən. Kapı kilitlidir. Bir dakika, burada pəncərə vardı və otağın içini göstərir. Masanın üstündə bir şey var. Qarpız diliminə oxşayır. Qapın da elə bir içərdən baxıldı. Orada nəsə qırmızı top kimi bir şey var. O, bambaşqa bir otağa gəldik. Açaq buranı. Heç nə yox imiş. Burada quş var. Quş qəfəsi və içində quş. Burada bir şəkil var, o Green'in şəkildi bu deyəsən. O qışqırıb elə bil. Bu otaqda görüş nə var? O bir şey tapdıq. Maşına aiddir bu. Amma maşında bir çox parçası var. Yəni... Maşınla qaçmaq istəmirəm. Burada da bir yer var. Bu nə idi o? Biraz ışıqlandıraq.
O box şey. Green'e burada box ile hayır. Bak kapını astık. Yere şam düştü. Green'le bu sefer gelir görürsen. Bilmir hiç. En yaxşı bu elimizdeki bu eşyanı atak. Bize lazım değil. O İzbil. Görək bu səsə gələcək. Yox, gələməli deyəsən. Gəlir. Qabağımızdan çıxdı ya. İkinci gün. Səsini eşitdim. Bayaq gəldiyim yer. O nəsə düşdü tez kravatın altına. Hayda, bu qutuları qapağımı kəsirik. İndi gör, green gəlib gəlmədiyini görə bilməyəcəm. Hə, oradan sanki görsənir elə bil. Bazı bir boşluk var. Görsənir. Gelir. Bunda hiç ne yoktu? Bunda da. Bu. Sanki silaha bənzəyir. Silahı elə bil tərs tutmuşuq. Aa, burada silah parçaları olmalı idi. Bir yaxa videonu çəkməzdən oynayanda da bunun bir Qəhvəyi rəng parçasını tapmışdım. Gəlir! İnşallah görmədik kralın altından gizləndiyimizi. Huf, görməlidir. Gidir, görək neyinə edək. Dayandı orada. Nəsə qurdu ilə bir. Ooo, qapan qoydu ora. Tələ. Tələ qurdu.
Git buradan git. Orada işini görürsen ben de kaçım. Ay zibil. Neyse çaldı. Televizyonun dalına gizlenir hiç. Esne görsen bir. Kapı çırıltı da burada. Ay gelir. Ay mama. Ay. Ay zille saldı. En yakışık bir gireç. Krabatın altına tez. Ay. Üçü değil oldu. Üste gel. Umran. Kurtarıldı. Elimizde ne var onu bilmek isterim. Atım yere. Dostlar. Buradadır. Ve. Gidecek yürek. Kafam tele kurdu. Cehennem ol. Git. Dostlar. Götürdü şelimize. O bilmediğimiz şey. Belki de bu da silahın bir parçasıdır. Silahları bəs necə birləşdirdilər onu bilmək istəyirəm. Can bir dəqiqə. Orada bir şey var sanki. Nəsə astıq görə bir. Dostlar istəyirəm videonu burada bitirəm. Gələcək videoda görüşmək üzrə və bitti.